Polakən şəhərinin Qatəx kəndində deməli. Həyətiyanıyıb, saçlar çıxarılır, 50 sot torpağı var, cürbəcür meyvə ağaçlarıdır. Gördüyünüz kimi axar su ilin hər bir taxtında keçir. Gördüyünüz kimi Hasan otayı dağlardır. Qeyd etdiyim kimi cürbəcür meyvələrdən var. Sol tarafta fındık bağlı. Otuz tona fındık ağaçları var. Yol tarafından kubik taş ile hasarlanmıştır. Axıra dək. Çardaqlı maldamıdır. Torpaq sahəsi 50 sotdur. Evin girəcəyinin sağ tərəfində ayaq yoludur. Bu hissədə hamamıdır. Girəcəkdə koridordur. Sol tarafta evin mətbəxtidir. Burada qonaq otağıdır. Geniş yataq otağıdır. Satışa çıxarılan ev qupçalıdır. Qiyməti videonun altında qeyd olunacaqdır.